Ölkəmizin bir neçə şəhər və rayonunda gücləndirilmiş xüsusi karantin rejimi tətbiq edilib. Onlardan biri də Sumqayıtdır. Koronavirus infeksiyasının qarşısının alınması üçün bir sıra məhdudiyyətlər qoyulub. Davamlı olaraq Sumqayıt şəhərində dezinfeksiya işləri aparılır. Təkcə şəhərin mərkəzi yox. Qəsəbə və yaşayış massivlərdə xüsusi məhlullarla yuyulur. Xüsusən də həftə sonları bu işlər daha da intensivləşdirilir. Stansiya Sumqayıt ərazisində, Yaşıldərə yaşayış massivində və digər yerlərdə Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin xüsusi texnikaları ilə dezinfeksiya işləri aparılıb. Bildirək ki, Azərbaycanda koronavirusla bağlı məsələ ölkə prezidenti İlham Əliyev tərəfindən elə ilk gündən nəzarətdə saxlanılıb. Ölkəmizdə ilk koronavirus infeksiyasına yoluxma faktı qeydə alınan kimi ölkə başçısının tapşırığı ilə Nazirlər Kabineti yanında operativ qərargah yaradılıb. Sumqayıt şəhərində yaradılmış komissiya tərəfindən də şəhər sakinləri arasında marifləndirici tədbirlər görülür. Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarlara və müəyyənləşdirdiyi qaydalara əməl olunmasına ciddi şəkildə nəzarət həyata keçirilir. Bildirək ki, şəhərdə fəaliyyət göstərən təhsil, səhiyyə, mədəniyyət, gənclər, sənaye, nəqliyyat, məcburi köçkünlərin sıx məskunlaşdığı yataqxanalar, böyük ticarət mərkəzləri, avtovağzal, dəmir yolunda və şəhərin müxtəlif yerlərində qrafik üzrə müntəzəm olaraq tibbi profilaktik dezinfeksiya işləri aparılıb və bu gün də aparılmaqdadır. Bu günlərin Sumqayıt ərazisini, həm də Yaşıldərə ərazisini dərmanlama işlərini aparır. Sabah da yenə ərazilər dərmanlayacaq. Yəni bu hər həftə bundan istifadə edərək şəhərin bütün küçə və magistralların dərmanlamasını aparır. Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları tərəfindən gündəlik olaraq bütün mikrorayon və məhəllələr dezinfeksiya edilir. Bunun üçün idarə bütün lazımi avadanlıq və dərmanlarla təchiz olunub.